Dobro, motorum öyle. Sabahınız hayır Mehmetlerim, necəsiniz? Это я говорю, да. Пока, да. Пока никого нету. Доброе утро. С утра я вся такая деловая. На кухне. А, я этот не одела. Перчатки. Доброе утро, доброе утро. Сабанус хейрле, салам. Не пширли рулехом. Əcəyə geyinirəm, çünki manikürüm yaxşı deyil ona görə. Yoxsa belə evdə hamımız özümüz üçün bir şeydir. Təbii ki, ona görə əcəyə heç ehtiyac yoxdur. Günaydın, yorulmayasınız. Dobro utro, salam, necəsiz? Sabahınız xeyir, gözəl xanım, Ülvə xanım. Üvetik, salam, Özbəkistanı. Greçka pokupeçiski, zayka, perivadi. Tacir, sayağı, qara, aşaq. Qarabaşaq, tacir, sayaram. Aynı, güzel. Məndə belə efir var idi, səhvələn dənsən, may ayında. Amma nədənsə may ayında 11 dənə canlı efirlər silindi. Mən bildim, mən nə unuttum. Mən unuttum tamatın. Ona görə düşünürəm ki, bu... Resepte ihtiyacınız var. Bir neçə nəfər mənə yazdı. Xanım var ki, İlyar xanım, o canlını tapa bilmirik. Tamam, tamam, nalifi. Kutluyu в холодильнике. Попросина или помесь? Adi tamat. И adi tamat мне нужен. И домашний tamat. Домашний tamat длинные баночки. Deməli, nədən ibarətdir? Bizdə burada soğandı. Sarımsaqdır, köktü, tərəvəzlərdən. Bunu təbii ki, süt tətikdən keçirdir. Kim istəyir, xırda-xırda doğraya bilər. Kimin necə xoşu gəlirsə, elə də eləyə bilərsiniz. Mən süt kəşdən keçirdirəm. Qarabaşaq, təbii ki. Və qiyməli ət. Qiyməli əti həmişə mən... döndürürəm, hazır olsun bir pul fabrikat kimi istəyirəm sizə göstərim. Bilmirəm, kamera necə çəkir. Həmişə məndə hazır olur məməzlərim. Ona görə ki, iş güzəl xanımlar üçün çox rahat bir şeydir. Həm yeməkdə, yemək pişirməyin tarzı çox rahatdır. Həm tez bişirilir, hazırlanır. Nə qədər yorğun olsanız da, evdə gəlib yarım saatin ərzində siz bu yeməyi hazırlaya bilərsiniz, məməzlərim. Və inandırım sizə istər böyüklər, istər uşaqlar, hamısı bu yeməyi bəyənir. Bizdə məsələ bəyənilir. Ülvi hər şey yemir, amma bu yeməyi bəyəndim. Bilmirəm, kamera necə çəkir. Və... Yemək hazırlayana qədər biz balata mövzusuna bugün qayıdırıq. Çünki bir neçə xanımlar qara çörək, barazin çörəyi bişirməyə söz vermişəm. Bir həftədən çoxdur. Ay, sağ ol, pasiba. Efirə çıxmırdım. Bizim şəhidlərimiz var. Yenə ona görə düşünürdüm ki, efirə çıxmağın... Yeri deyil, hamısı sual verir ki, və xam haradasız, darıxmışıq, niyə çıxmışsız, mən də deyirəm, məhəmətlərim. Allah şəhidlərimizi rəhmət edəsin, amma mən çıxa bilmədim. Mənə çox pis təsir elədi. Allah bütün qalalarımızı, əskərlərimizi saxlasın, hamının oğlu, kimin oğlu var əskərlikdə, hamı sağ salamat. Evinə qayıtsın. Allah bizim ordumuzu qorusun. Amin. Bax belə, bunu da biz hazır elədik. Və sarımsaq sonunda. Biberon. Мои дорогие, гречка по-купечески.
показал, подходил, я решила разобраться со всеми овощами. Значит, на что из овощей? Это чеснок, лук и морковь. Нарезайте в произвольной форме, как вам удобно. Очень удобен приготовление, процесс приготовления очень быстрый. Даже для самых деловых и уставших домохозяев абсолютно не принесет таких больших хлопот. Вот. И хочу показать, что у меня уже заранее приготовлено тефтельки. Я всегда их держу вот в таком вот замороженном виде. Боксы. Между ними я всегда кладу кулечек, пленку, кому как удобно, пергамент. И постоянно у меня под рукой есть фабрикаты. Я выхемщаю миксерира мемезляры. Ümumiyyətli, kulinarlar məsləhət görürlər yağlı miks eləmək, həmişəki kimi ərinmiş yağ, mən sevirəm, ərinmiş yağı. Bax, belə. Biraz zeytun yağı, zeytun yağı da biraz qarışdırdım və yadınızdadır, maraqlı canlı var idi bizdə. Burada bizdə səhv eləmirəmsə tərhundur. Otlar vururam. Ev şəraitində o canlıya baxın. Çünki orada da çox maraqlıdır. Və faydalı efirdir. Başlayırıq soğanla məhəmməzləri. Sonra bizdə burada pul biber, qara biber, sonra duz, biraz da şəkər tozu vuracaq, çox az. Onsuz da kökün özündə, kökün tərqibində hamısı bilir ki, şəkər tozu var, şəkər var. Şəkər tozu yox, şəkər var. Ona görə şəkər tozu çox vurmuruq. Sadəcə simbolik və duzu belə gözə yarı vururam. Təbii ki, qarabaşağı vuranda bir də mən ümumiyyətlə duzuna baxacaq. Посолила немножко сахарного песка. Сахаром не увлекайтесь, потому что в моркови в любом случае есть содержание сахара. Сахар добавляется символически, поскольку у нас здесь томат. Мы все знаем, что где томат, там сахар. Где кислота, там сахар. Поэтому будет очень гармонировать. Сюда же я добавлю чеснок. Сарымсағы вырырык, ама мен әзләрім. Садыча кызыл ренге дөнене кәдәр. Biz istifadə edirik və təbii ki, mənim sevdiyim kimi mütləm kəhli otu. Kəhli otu təbii ki, öz ətirlərini verəcək. Gözəl bir əlizin altında həmişə olsun. Çünki bunlar yeməyin dadını daha gözəlləşdirirlər. Kim istəyir, kimdə ot yoxdur, mənəzlər narahat olmayır. Elə bunu kəhli otu da vura bilərsiniz. Rızmarin vura bilərsiniz, uyğundur. Sonra bizdə növbəti nədir? Soğan hələ əti mən vurmuram və keçirik hələlik. Mən bunu yumalıyam. Как всегда, балуюсь эфиром. Немного чеснока, немножко тимьяна, мои дорогие. И это усилит вкус вашего блюда. Тахмини 450 грамм. Тахмини. Да, тахмини. Яхши, яхши, бизбуны. Юмалы.
Soğan yanmaz. Доза чистого цвета доводим. Не пережариваем и учитываем то, что я добавила сюда, мои дорогие, чеснок. Чеснок ни в коем случае не должен подгореть. Ни в коем случае берегите его. Сейчас в догонку я отправляю сюда же морковь. Kökü batırıp, soğanı koruyorum. Sarı sarı koruyorum. Hiçbir yanmasın. Şerpti. Tak, odun alabilir ki. Yanmasın, sadece mentele sirem. Ona gerek ki bundan sonra 3 tane bugün çekilişim var. Kime maraklıdır? Gelirim birazdan Face Home. Face Home tikinti materyaller, santeknika, kapılar, her giymete uygun, her bölge uygun. Seçim büyüktü. Ben seçimleri tamamlamadım. Oraya gideceğim. Eğer maraklı birsen yazın. Ben oradan videonu çekeyim. Sonra paylaşımı eliyerim sizin için. Sonra gideceğim Kasamiya'ya. Orada deyəsən endirimlər var. Gedin baxın nə var, nə yox. Atı üçün üçdəyik. Mən başlamadım əvvəldən. Aşağı sesli buyurun azad. Atı üçdəyik. Ucudan üzətirdik bizdən. Günaydın. Salam, nə pişirir Sura xanım? Qarabaşa. Tacir Sayağı ilə. Nazvanya o çıldan kralevska, ya vam skajum. Əlinizə sağlıq, sağınız xeyirli, gününüz uğurlu olsun, əziz dostlar. Çox təntələni adı var bunun. Otu götürürəm. Salam, Kasamiya da saat neçədə olacaq? Kasamiya məməzləri üçün yarısı. İstəyirsiniz, canını açım. Mən düşünürdüm ki, bir neçə dənə çəkiliş eləyəcəm, storiesdə paylaşım eləyərəm. Əgər maraqlıdırsa, canını aça bilərəm, problem deyil. 15-20 dəqiqəlik. Доброе утро, как приятно вас видеть по утрам, вы очень позитивны. Valide Bayramovu yazır. Elvira Əsli yazır, salam Nəcisulə xanım, mənə qapı lazımdır. Onu da çəkərəm hamısını, məməzlərim. Çalışaram, bəlkə orada da canını açım. İnanırsınız, o qədər ucuz. Gözəl qapılar var. Mən sözün düzü şoktayam. Biz 7 qapı sifariş elədik. Hə? Bizə indi 2 qapı qaldı. Onu da gedirəm, seçirəm. Çox maraqlı dizayn düşündüm. İspan stilində məməzləri. İnşallah, inşallah. İlk hazır olanda inşallah qismət olsun. Ümumiyyətlə çəkiliş eləyərəm. Deyərəm və kimə nə məsləhət lazımdır təminlə bağlı. Mən hazıram kömək eləməyə. Canlı olsun, xayiş edirlər. Canlı olsun qapılarda. Bilmirəm, prosto yazılır. Canlı olsun, bilmirəm, Kasamiyada yoxsa. Onda da canlı açaram, burada da canlı açaram. Здравствуйте, пожалуйста, canlı эфир açın. Откройте, мне тоже нужно ламинат двери. Ой, хороший. Откроем, откроем. Çox xayiş edirəm, canlı açardınız da. Ha, so. Açarım. Şəhidlərə görə mən canlı. Şariki, etə frikadelki izməsə? A? Şariki. Deməli, deməli qiymət bizdə nədən ibarət? Təbii ki, hamımız xanımlar ət çəkirik. İstər mal əti, istər qoyun əti, fərqi yoxdur. Quyruq zövqə görə, soğan zövqə görə, amma burada soğan çox vurulmur ona görə ki, çox vursanız ətiniz dağılacaq. Necə kiftəyə vururuq? Məsələn, 500 qram ətə 150 qram soğan yetər. Mən bunu mal ətindən hazırladım və belə boxlara qoyub, bu arada bu boxları məsləhət görürəm. Bundan storiesdə paylaşım elədim, paylaşıma baxın. Çox xahiş edirəm. Hətta aktualında bir dənə mövzu açdım. Nəyi harada ala bilərsiniz? Yuxarıda. Orada da baxarsınız. Məsləhətdir. Kastrolu o çox interesuyur, 10 dəfə ucə sual verirlər. Kaka kastrolu. Bunlardan almışız. Moi dragi, eti hiderojdu, pomnici, mı s vami vmeste
этот самый, покупали. Это Виллерой я брала. Тоже итальянский бренд. И еще я хочу, значит, томат. Zövge göre tabii ki memezlerim. Pul biber çok vurmuram çünkü altın oğullarda pul biber maşallah ele güzel acı olur. Çok vurmak ihtiyacı yoktu. Hatta renginden bilirsen ki çok güzeldi. Yani ne kadar kırmızı rengi varsa o kadar o demeydi ki bu tezedi. Gördünüz ki rengi döndü. Qaraldı, açıldı. Deməli, ədva körnədir. Acı biber zövqə görə vura bilərsiniz. Əslində, pul biber, qara istiot zövqə görə vura bilərsiniz. Onu götürmədim. Tak, kimdə efir donur? Çıxın bir də girin. Çünki hər şey yaxşıdır bizdə. Yox adam normal gedir, internet də yaxşı gedir. Hamısı da normal. Bir də sarı kök zayka. Извини. Прости, пожалуйста. Полубибер, красный перец. Да. Паприка. Паприка, соль, перец, мои дорогие, куркума. Все специи всегда добавляем по вкусу. Насчет паприки хочу сказать, что вот, честно говоря, я давно не встречала такую паприку. Я ее купила в Алтю Аулар. Посмотрите, чем ярче цвет, тем это означает, что специя свежая. Не, когда темнеет, да? Бледнеет, значит уже это не свежий, не покупайте. За всю историю первый раз я в Алтын Огуллар увидела вкусную специю. У нас еще попозже, после того, как аккуратненько, абсолютно аккуратненько прибавляем сразу, чтобы пенку не выдели. Tiftelki kodum veririm ki kefi vermesin, kovurulsun, köklenmesin. Biz kovururuk memezleri. Edvaları dediğim gibi sarı kök, pul biber, kara istiyor, düz, zövge göre vurulsun. Kim nece hoş bir ve bu şekilde karıştırırız ki su vermesin. Önemlidir. Suyu biz özümüz katmalıyız. Benim için indi esas rengi. Tomatı neye göre kökten sonra vurmamışam? Çünkü tomatta her bir məhsul, ister toyuq, et məhsulu, ister toyuq, ister et, çok geç pişir məhmezlerim. Ona göre birinci biz kızardırıq. Эти дымены, сонрадан без томат выражен. Томат не добавляю сразу, потому что все знают, наши хозяюшки знают, что томат задерживает процесс приготовления. С томатом мясные продукты готовятся дольше. Пусть это курица, Султан Атвич Солныч уже 3-й дефа язык, 171-й мектеб битирмис. Ким? 170. Да, дали, дали. Кем бить? Султанов 3-1-3. Ребята, вам cevap verin. Vacip de. Geçen sefer cevaplandırdım ben bu sualı. Sözüm düzü tip mektebinden mene yazmıştılar. Tiştan mene yazmıştılar. Ama hele orta mektebden yazan olmamıştı. Вопрос в тему, Оля. Тефтели замороженные кинули? Я замороженные кинула, потому что мне нужно было, чтобы я всегда готовлю полуфабрикаты. И томаты на магазе томаты карыштырыра мемезлерим. И томаты хемеше дузды олур. Она göre дузундан мугает олун. Бак, бу шекилде карыштырырыз. И томаты диеркен özüm hazırlanmışam. Çok maraklı. Peki bu tarafa geçersen. A? Попробуем с этой стороны ışığı göre. Да, плохо. Удобно что там? Воды. Да, просто мне нужна будет вода. Ты пока пройди сюда, чтобы ты не мешал. Гайна, сюда. Ольга ханым, мен сизинле бир синифте окумушам, Нигар. Нигар.
Soyadınız Sultanova'da yoksa Yok, Sultan Nino yazdı? Ceferva. Niye? İzlesinler diye soruşuram onu Nigar Hanım'la. Nigar'ı hatırlamıram. Nigar çok üzüldü sayın. Mihriban, İrade var idi. Füste var idi. Güle var idi. Ülviye var idi. А джигу с томатом смешали? А не аджика, это томат. Домашний томат с магазинным томатом. Эльшан бар иди, Октай бар иди, Заур бар иди. Я Юля бар иди, диди. Çok güzel sinifimiz var idi bu arada. Bu şıkarlı klas. Şıkarlı, dружный. Aliyeva Nigar. Aliyeva Nigar. Честно не помню, мне стыдно. Но я не помню. Обычно я Заурун komşusu. Peki görsem hatırlayamam. Necmet Hanım diye ben hafta çok değişildim Mekke'den sonra. Takaro sen Türkiye'den salamlıyorlar. Hatta Antalya'dan, Moskova'dan, hı-hı, Masazır'dan, Sumgayit'ten. Hı-hı. Sonra oradan var idi. Merhamını Şeki'den. Ve memezlerim sonunda. Sonunda. Bismillahirrahmanirrahim. Bak böyle. Geçken. Tamam. Çala bir 2013 Ulka Privet Lübov Maya Zavur Zavur Assalamu Aleyküm. Это Aleyküm Сурая. Я предположил. Ev tomatı yoktursa? Tüken tomatı, memezleri, pomidor, elbizin altında ne var? Alternatif çünkü hemşe var. Zövge göredi, imkanınıza göredi. Hiç vakti hiç neye dert edemeyin. Her hanımın öz üsulu var. Her sivleri var. Ona göre öz üsullarınızdan çekmiş. Onlar biraz okuyayım öyle. Tamam. Значит, потому что все salamlar geldi, сразу başladılar. Rostov'dan salamlar. Hı-hı. Xırdalan'dan salamlar. Yevlak'tan salam, Güneşli'den salam, Surgut salam. Mikrorayon salam, Əhmədli'den salam, Nərimanov'dan salam, İran'dan salam, Kırgızistan'dan salam. Mehtiabat salam, İran gələn də salamlayır, Rostov'da salamlayır, İstanbul salamlayır. Güler Könül Mətbəx Zavur Bey Vəvli xanım 4-cü dəfə salam. Bağışlayın Güler xanım. Vallahi başlamamışam oxumağa ki biraz diqqət ancaq efirə yetirək. Sonra da öyle xahiş elədik yox. Ukraynadan salamlar, Hollandiyadan salamlar. Privet iz Baku, Şəkidən, Neftçala. Qadın bütün coğrafiyanı oxudum öyle. Biləcəyəm. Mən həmən Qara Başaq. Başak, sen Greçka desen başa düşeceksin. Yok, Qarabaşa, Greçka ha. Greçka ancak böyle Sovet ülkelerinde kaldı. Tomat biraz özünü bildirsin. Başka erzaklarla tanış olsun birbirlerini. Sevsinler, kabul eylesinler birbirlerini. Hemşeki kimi, nice ailede, teze gelende, teze küreken gelende. Bak böyle. Birinci biz bunu bir buhum kaynadırı ki tamat özünü tanıttırsın ve sonradan qara başağı vururuq qatırı. Zalila ya как видите томатным соусом. Томат у меня обильный, мои дорогие. Все дело вкуса. У кого повышенная кислотность, конечно же, томатом не злоупотребляйте. И вот таким образом он немножко у меня потомился. Я бы его еще больше потомила, если честно. Ну, у нас эфир, поэтому долго не могу. И вот так вот мы его накрываем крышкой. Пока нет, пока пусть у меня жидкость выпарится. Протыкаем в нескольких местах. Но я с вами не прощаюсь, потому что у нас еще закваска. Готовимся, мои дорогие. К неделе хлеба выпечки. Вот так вот. Гречка, все знают, очень быстро варится, поэтому с жидкостью не злоупотребляйте. Здесь у меня около 300 грамм воды. Вот так вот облагораживаем наш рабочий стол. Убираем все, пока гречка у нас варится.
Xayiş edirlər, Gəncədən salamı oxuyum. Gəncəlilərin, mənim gözəllərinin. Gəncəlilər ümumiyyətlə bizdə çox fərqlidirlər həqiqətən. Və onlar tələb edirlər ki, o fərqliyi biz həmişə vurğulayaq. Deməli, mənim əzizlərim, Balata. Balata çox belə uzun hekayədir. Hikaye Balata mövzusunda mən danışacağım inşallah. Ama yani danışacağım, mütləq yazacağım. Bilirəm ki, Balata elə bil ki, Allah insanı yaradan kimi Balatanı yaradıb. Bax, onu demək istəyirəm. Ona görə bizim nənələrimiz həmişə çörəyi mayadan, quru mayadan, mağaza mayasından yox. Özləri ilə balatanı hazırlayırdılar, sonra ondan çörək hazırlayırdılar. Və deyirlər ki, ən xeyirli çörək elə balatanı hazırlanmış, vitaminlərlə dolu, onun xeyirin olmağını onu da qeyd eləyəcəm, yazacağım. İndi canlıda leksiya kimi aparılmasın, kimə maraqlıdır. Yazdıqlarımı oxuyacaq. Deməli, balata bizdə iki undan da hazırlanır. Buğda unundan, bir də çovdar unundan. Hani o? Wow, ha, burada. Çovdar unu. Tak, burada Moskva, Gəncə. Aha. Sumqayıt. Binəqədi, Qəbələ. Bir də Gəncə. Значит, salam amma faqa etdi. Çox xoş gəlir. Məndə burada hazır balata var. Baxın, görün, səhər yedizdirmişəm. Ona görə hələ indi bunu səhər yedizdirəndən sonra indi bu elə bil ki, oyanır. Hələ ki tam oyanmayıb. Oyanmaq nədən ibarətdir? İndi görəcəksiniz. Puziri xırda-xırda deşiklər olanda, deməli, balata canlıdır. Bu hələ tam oyanmayıb və hazır balatanı mən ağzım rahat bağlayıram. Yəni, hər yedizdirəndə, günorta, səhər, axşam fərqi yoxdur. Biz onu hardasa 1 saat ev temperaturunda saxlayırıq, sonra soyuducuya götürə bilərik. Və hazırlanmamışdan öncə, məməzlərim, onu siz soyuducudan çıxardanda yedizdirirsiniz. 1 saat onu saxlayırsınız, o canlanır, sonradan siz onu istifadə edə bilərsiniz. Sonra, deməli biz nə edirik? Bizə lazımdır, gəlin çovdar unundan balatanı başlayaq və məməzlərim, çox asandır, həqiqətən türklər demişkən basit, baxın görün, məndə burada məsələn yarım qram un. Yarım qram unu. Yarım. 50 qram. Ha, üzümlü sayın. 50 qram un. Bir dənə də mən şüşa qabı lazımdır mənə. Zayka. Bir dəqiqə mən bunu da eləyəcəm. Bunu yazırlar. Gülər Könül Mətbəx yazır. Anam rəhmətlik həmişə təndiri çörək xəmiri yoğuranda ondan balaca bir kündə ayırıb bankaya qoyurdu. Gələn dəfə çörək xəmiri yoğurmaq üçün. Bəli. Arada sırada mən gəlirəm burada. Bunu qarışdırıram. Mən də gəlim də. Hə. Ki, yapışmasın, yanmasın, xəşil olmasın. Bu tam suyu çəkiləndən sonra, məməzlərim, siz bunu dəmə qoya bilərsiniz. Hələ ki, tələsməyin. Və dediyim kimi, tərqibində tamat olanda təbii ki, hər şey daha gec hazırlanır. Hə. Dönək balataya. Və burada da bizdə eyni məməzlərin ax buğda unundan 50 qram un götürürəm. Bir dənə də bura qaba qoyuruq. Əlli qram un, əlli qram su. Bax belə, birə bir, çox yox, nə çox, nə az,
özünüzü yormayın, narahat olmayın. Biraz çok, biraz az olsa hiçbir ziyanı yoktur. Eyni şekilde de biz tökürük buğda ununa ve karıştırırım. Sadece karıştırırım. Значит, для закваски, мои дорогие, по многочисленным просьбам, процесс закваски у нас длится 5 дней. Вот сегодня первый день. Пропорции очень простые. 50 грамм муки, 50 миллилитров воды. Вы хотите пшеничная мука, хотите ржаная мука, не имеет значения. Добавили и как следует размешали. Каждый день в одно и то же время, 5 дней, вы добавляете абсолютно идентичные пропорции. 50 грамм муки, 50 миллилитров воды. Мешаете, оставляете при комнатной температуре. Старайтесь беречь от сквозняков и от солнца. Закваска у вас будет бродить, может пахнуть. Ничего страшного. Если вы видите при очередном кормлении, то есть каждый день, когда мы добавляем 50 грамм муки, 50 грамм, 50 миллилитров воды, я называю этот процесс кормления. Пока вы кормите, прежде чем покормить, если у вас закваска покрылась корочкой, просто эту корочку снимаете и выбрасываете, мои дорогие. Все. Надеваем мы это шапкой. Ну, пока не все. Я сейчас скажу, почему пока не все. И мы перейдем и сюда. Пшеничная мука тоже. Мешаем как следует. И также пшеничную муку каждый день кормим. Вы у меня будете спрашивать, можно ли кормить закваской пшеничной муки бородинский хлеб, хлеб из ржаной муки. Можно. А также и наоборот, из ржаной муки, закваска из ржаной муки можно добавлять в тесто пшеничной муки. Можно, мои дорогие, можно все в любом случае. Когда мы готовим бородинский хлеб, мы добавляем около 70 грамм пшеничной муки. Вот так вот добавили. Посмотрите, поскольку в белой муке есть клейковина, она, конечно же, у нас вот выглядит вот так вот пожиже. И это нормально. В черной муке, в ржаной муке клейковины нету, поэтому она поглощает всегда больше воды. И, соответственно, она выглядит гуще, чем из пшеничной муки. И, как правило, если мы требуем, поскольку в пшеничной муке есть содержание клейковины, требуется обязательно долгий замес. А в ржаной муке клейковина минимальная процент, и, соответственно, замес бывает абсолютно недолгий. Чтобы закваска у нас была ароматная, либо вы добавляете мед, чуточку ароматный, а также мед способствует, поскольку в меде есть содержание сахара, натурального сахара, он способствует и быстрому брожению, созреванию, а также он придает приятный очень аромат, потому что закваска, она у нас бывает такая кислая. Кстати, как должна пахнуть закваска? Я это съем. Она должна быть кисловатая. Но ни в коем случае она не должна иметь другие ароматы. То есть никакой аромат тухлости. Если он у вас тухлый, значит, вы его держали при очень-очень высокой температуре комнатной. Инди мен азербайджан дилинде де баша салым, мәмәзләр. Gördüğünüz gibi çovdarını eyni miqdarda 50 gram un, 50 gram su qattım, qarışdırdım. Yaxşı-yaxşı, eyni də şəkildə buğda unu. Buğda ununun tərkibində klikavina var. Ona görə görürsünüz, suyun miqdarı eynidir, amma belə balata bizdə biraz elə bil ki, duru çıxdı. Təbii bir şeydir, məməzlərim. Çovdar ununun tərkibində klikavina çox azdır. Ona görə həmişə qatı olur. Hətta kəpəkli unda da klikavina az olur. Fikir verin, kəpəkli un
Çok dar onu istifade eleyende. Zeyka, это маклер. Можешь ответить, сказать, пусть идет, если хочет идти. Ha, çovdar unun, ister kepekli un, ister çovdar unu. Klikavina az dediğini ona göre onlar hemşe suyu daha çok telebeliler. Eyni miktarda suyu katırım, burada durudu, burada da katıdır. Ve çok az bal vurmuşam ona göre ki bal ele bir ki mayalanma prosesi tezleştirir ve bala tane etirli eliyir memezler. İstirsiz vurmayayım, yani şart değil. Hatta onu da diyeyim, kabuğun soyabilirsiniz, armut veya alma, hırda çorkadan keçirdirsiniz. Bir horek kaşığı yeter, inanılmaz balatanın, ah buğda unundan hazırlanan balatanın inanılmaz ətri var. Elə bir ki, onun tərkibinde vanil var ve o tabii ki ne kadar balata sağlam, keyfiyyətli olsa, o kadar da çörəyiniz ətirli, ləzzətli, dadlı olacaq. Onu mən sizin üçün qeyd elədim. Və hər gün eyni zamanda, eyni şəkildə, eyni miqdarlarda 50 qram su, 50 qram un, fərq eləmir, buğda unudur, çovdar unudur. Siz qatırsınız, qarışdırırsınız. Mən o prosesə ümumiyyətlə yedizdirmək prosesi deyirəm. Yedizdirəndən sonra qoyursunuz ev temperaturunda çalışın küləyə düşməsin, çünki onda xarab olacaq və çalışın ev temperaturu 27 dərəcədən yüksək olmasın, yoxsa o sizdə xarab olacaq. Və belə turşu məzə elə bir ki, mayalanmış bir tam və iyi qoxu olmalıdır. Deməli, hər şey qaydasındadır. Sadəcə onlar olacaq, ola bilər, istər buğda unu, istər çovdar unu, biraz qabıl bağlayabiləcək. O qabığı üstüdən alırsınız və sonradan siz onu yedizdirirsiniz. Və onu da qeyd edeyim məməzlərim. Ümumiyyətlə yedizdirəndə mən görürsünüz, məndə artıq hazır balata var. Mən yadımda deyil, demişəm, deməmişəm. Yedizdirəndən sonra bir saat siz onu ev temperaturunda saxlayırsınız. Əgər soyuducuya qoymalısınızsa. Əgər işlədirsinizsə, soyuducudan çıxartdınız, yedizdirdiniz, saxladınız bir saat, bir saat, yarım. Bu canlandı, sonra siz bunu istifadə edirsiniz. Мои дорогие, вот здесь у меня уже готовая закваска. Я ее уже подготовила, да, ну, помню, я испачкала из этого теста. Я ее подготовила. Значит, прежде чем ее, этот сам, вот вы ее вытащили с холодильника накормить. Кормим, как всегда, одинаковыми пропорциями. Вытащили накормить. Накормили. Пусть она у вас час-полтора у вас проснется, оживится. И потом только вы ее после кормления убираете в холодильник, если вы ее не используете. Если же используете, конечно же, также идентично. Вы вытаскиваете с холодильника, берете с холодильника, кормите, оставляете полтора часа времени. Она у вас оживляется, как вы определяете. Вот сейчас она у меня пока не совсем живая, потому что я ее только накормила. Вот такие вот маленькие-маленькие пузыречки образуются, и вы сами увидите, что ваша закваска проснулась. Вот так она у меня только-только начинает просыпаться. Вот. Теперь, что я еще хотела сказать. Закваску храним закрытой крышкой в холодильнике, если вы ее не применяете каждый день. Кормите, если не каждый день применяете, кормите по необходимости, да? Через день, через два дня, мои дорогие. Я, например, стала часто печь. Я пеку не только для себя, я пеку еще для друзей. Поэтому я использую ее часто и кормлю ее часто. И иногда, периодически, я прибавляю пропорции. То есть уже закваску кормлю не 50 граммами муки, а чуть-чуть больше. Так что вот так вот. Закваска у нас... Я буду отчитываться в любом случае. Подсыпать муку с водой 5 дней. 5 дней кормите. На 6-й день ваша закваска готова. Если есть, покрывается корочка, корочку убираете. Ничего страшного. Пахнуть должна натуральная такая кислинка должна быть. Зайка, я говорю. Niyə mənim salamı almırsınız? Çox inciyirəm, Ulu xanım, Gəncədən yazıram. Bundan neçənci dəfədir yazıram, amma oxumursunuz. Oxudum. Əli sahib 85.
Deməli, mənim əzizlərim, mən bal vurmuşam dediyim kimi. Bal əvəz edə bilərsiniz. Sürtkəcdən keçirdiyiniz qabığın soyuq armud və yaxud alma xorək qaşığı, o da çox gözəl dad verir, tam verir. На русском языке скажу, мои дорогие, можете мед заменить спокойно. Через терку пропустите чищенное яблоко или грушу. Одна столовая ложка более чем достаточно. Он придаст просто невероятный аромат. А мед только в первый день добавлять? Мед можете потом тоже добавлять, просто особо им не увлекайтесь. Да? Перед приготовлением, допустим, сегодня вы хотите приготовить, добавьте или вчера, или сегодня утром, добавьте мед, чтобы он у вас был ароматный. И, естественно, убавляем. Гречка у нас должна томиться. Balatını yedirmek ne demektir? Şimdi bu deyge damıştım Zeyka. Hemen yok edin. Da, damıştım. O boyda bir Kur'an söz dedim efirde. Bu efirden sonra... Kim geç koşulup sonra efire bakabilirsiniz. Suallar olsa daimen size sözüm yok. Все, видимо, поздно подключились университет. Моем şey, сейчас... Они посмотрят с самого начала. Потому что если я буду повторять одно и то же, Yine yani maşallah kömək eləyirlər sənə. Özləricə, yani. Xanımlar özləri cavab verirlər də. Biribaşa yazırlar, nə pişirilir. Və məməzlərim, quyruq dəməm. Çox van xodda bu bizdə hələ. Qaraba. Qara başaq. Başaq. Забываю. Quyruq dəməm. Всё. Я, как видите, использовала шапочку, накрыла крышечкой, и гречка у нас теперь будет томиться. Томление на азербайджанском. Дэм – это томление. И все, что поддается томлению, мы говорим «гоймушух дэмэ». Тема была, мне кажется, сегодня тема закваски была очень интересная, очень актуальная. Пожалуйста, внимательно посмотрите, внимательно. Прослушайте, и я сделаю отдельную публикацию для вас на тему закваски. И опишу и на азербайджанском, и на русском языке. Сейчас иду в Face Home, открою эфир. Эфир будет недолгий, 15-20 минут. Потом пойду в Касамея, там тоже эфир будет недолгий, 15-20 минут. Всем, кому интересно, пожалуйста, посмотрите. Я вас всех целую, обнимаю. До скорых встреч.